Ukrayna silahlı qüvvələri Bakhmut istiqamətindəki müdafiə mövqelərindən hücuma başlayıb. Bunu Ukrayna müdafiə nazirinə müavini Anna Malyar bildirib. Malyarın sözlərinə görə, son sutka ərzində Ukrayna ordusu Bakhmut istiqamətində müxtəlif mövqelərdə 200 metrdən 1100 metrə qədər irəliləyib. Rusiya ordusunun bölmələri bu istiqamətdə müdafiəni keçib və öz mövqelərini qoruyub saxlamaq üçün qüvvələri cəmləşdirib.